Burada böyle bir çarta yaranıb pəncərənin baş hissəsində. İçərizdə bax görürsünüz. Elə hemen o çartlardan şunur salmışam içəri. Bax bax bax. Zəlzələ olsa uçası yerdi. Kanalımıza müraciət edən Laçın rayonundan məcburi köçkün Şəmsəddin Zeynalov bildirir ki, uzun müddətdir Bərdə rayonunda yaşayır. Əlavə edir ki, 10 ilə yaxındır yaşadığı evdən ev sahibinin təkidi ilə çıxmalıdır. Qeyd edir ki, artıq soyuqlar başlayır və övladları ilə birgə getməyə yerləri yoxdur. Şikayətçi bildirir ki, məsələ ilə bağlı Qaçqın Koma müraciət edib. Lakin onlar da icra hakimiyyətinə yönləndirib. İcra nümayəndələri isə daha başqa bir quruma. Beləliklə, ona heç bir qurum yardım etmir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Bax, belə yerdə yaşayıram. Sağ olsun, indi Bərdə sakinin bir şəxsi bax, belə yerdə sığınacaq verib, 10 ildir bax, belə yerdə yaşayırdım. Bax, bu vəziyyətdə. Bu vəziyyətdə yaşayırdım, buradan məni indi çıxardırlar. İndi getməyə bir yerim yox. Qavaq qışa doğru gedir. Soyuq havalar, bax belə bu vəziyyətdə uçuq sökük yerdə qalırdım. Burada da məni qane eləyirdi. İndi çıxardılar, indi getməyə bir yerim yox. Qavaqdan qış gəlir, soyuq havalar. İki körpə uşaqla hara gedim? Neyiniyim? Dərdimi kimə deyim? Bilmirəm. İcriyə gedirsən, icra deyir, Qaçqın Koma get. Qaçqın Koma gedirsən, Qaçqın Kom deyir, icriyə get. Kənd nümayəndəmizə deyirəm, o da deyir ki, Bərdə baxır. Amma Bərdəyə də deyirsən, Bərdə də deyir, Qaçqın Kom baxır, amma heç biri baxmır. Bax, kimə deyim, bunu bilmirəm. Baba, belə yerdir, bax, bu vəziyyətdə. Görsünüz də gölməçələri, patologdakı. Bax. Baba, bu deyəm. Bu indi təzə yağan yağışda, bab deyə patalıqda suda qalıb, heç elə 4 gün olar yağıbdı, bab deyə heç elə suyu quruyub qutarmıyıb, deyə görürsünüz, bax suyu. Bax. Bax, bax, deyə görürsünüz, uçuq sökük yerdi, baba bu vəziyyət. Bax, bu evin çöl hissəsidir. Bax, bu evin çöl hissəsidir. Görürsünüz. Bax, bu çöl hissəsidir. Bura mənim əyəq altıdır. Kuxuna kimi düzətmişəm. Yəni, məni qane eləyirdi. Yaşadığım yer bax, budur. Baba, görürsünüz. Bax, bu patologdur. Bax. Bax, bu içəridir. Əyəq altı, bax. Bax. Deyə, görürsən, bax, görürsən. Bax, bura qabaq bir tikili var idi, söhdülər, ev tikdilər qabaqda. Baba sökəndən sonra, baba burada belə bir çarta yaranıb pəncərənin baş hissəsində. İçərizdə, bax görürsünüz. Elə həmən o çartlardan şunur salmışam içəri. Bax, zəlzəl olsa uçası yerdi. Bax. Görürsən, baba. İçəri bu vəziyyət. İçərizdir. Bax. Bu içəriz patologdur. Bax, görürsən, suyun gölməsi. Suyun gölməsidir, bax. Bax. Valid, ümit çöşə. Çöşə. Bax. Bax, bu patologdur, görürsən. Bax, o da patologda. Yaranan gölmə sudur. Bax. Bax. Bu dəqiqə bax, onun içində su var. Bax. Bax. Deyə. Gördü. Üstünə düşdü. Çöküldü yastığa, gördü. Bax, o sudur. Qarabatı da görsək, görsün ki, hara tökülür. Üstünə basanda gör, hara tökülür. Onu geçdi. Bax, görsən, promoy mitrinin üstünə tökülür. Yaxın yerdir, üstünə tökülür. Bax, görsə. Bax. Bax. Bax, dediyim, bax, görsünüz, bax, orada çat var.
Baba bir dənə təkənə pəncərə çatırıb, bak gördüyümüz bu patoloq yatasıdır.